Bakı şəhəri Xətai rayonu ərazisində yerləşən Heydər Əliyev parkı yenidən qurma işlərindən sonra istifadəyə verilib. Parkda təmir işləri Regional İnkişaf İctimai Birliyinin təşkilatı dəstəyi ilə Xətai rayon icra hakimiyyəti tərəfindən aparılıb. Parkın ərazisi genişləndirilərək 4 hektardan 14 hektara çatdırılıb. Parkda aparılan yenidən qurma işləri çərçivəsində 30 mindən çox ağac və gül kolları əkilib, 9 hektar əraziyə qazon örtüyü döşənib, 7 kilometr piyada və 1,1 kilometr velosiped zolağı salınıb, 380 işıq dirəyi, 150 oturacaq quraşdırılıb, məlumat lövhələri qurulub, avtodayanacaq yaradılıb. Ərazidə olan şəlalə və fəvvarə kompleksi təmir edilib. Ziyarətçilər üçün piknik sahələrinin mövcud olduğu parkda uşaqlar və böyüklər üçün 5 fərqli məkanda idman və əyləncə sahələri ayrılıb. Parkda 918 yerli amfiteatr qurulub. Yenidən qurma işləri aparılıb. Necə baxırsınız? Əla. Xoşunuza gəlirmi bu yenidən? Xoşumuza gəlir. Bundan yaxşı nə olacaq ki? İstirahətiniz necədir? Çox gözəl, laf əla, laf yaxşı. Həmişə belə olsun. Mənim adım Əli Şərifovdur. Parkı yenidən qurma işlərindən sonra xoşunuza gəldi mi? Bəli, xoşuma da gəldi. Velosiped zolağı düzəldiblər, əyləncəlidir, turniklər, belə şeylər yerləyib, çox xoşuma gəldi. Xoşa gəldi, çox ləzzət oldu. Allah salamat eləsin, təşkilatçının da, düzəldən də, cəmi əziyyət çəkənlərin hamısının çox sağ olun, çox gözəl dəyişiklik olub, hər qədər adama çox ləzzət edir. Bəli, çox gözəl yenidən qurma işlər aparılıb, çox qəşəngdir, hər böyük parkımız həddən artıq gözəlləşib. İnsanların şəraiti üçün hər bir şərait yaradılıb burada istirahəti üçün. Məmmədli Yaşar və park çox xoşuma gəlib. Yəni ki, məhəlləmizin qabağıdır, ay ıldızlı bayraqlarımız da burada gördüyünüz kimi yaşıllıqdır qəşək. Parklarımız, idman yerlərimiz səhər tezdən gəlib idman yeri, yəni çox xoşuma gəldi. Heydərova Məftulə. Hə, çox xoşumuza gəlir. Uşaqlar üçün çox yaxşı yerlər eləyiblər, həm piknik yerləri. Həm uşaqlar sevinir bu dəqiqə. Saat 5-dən gəliblər ki, yerlənsinlər. Parkda gözəl açıblar, sağ olsunlar. Uşaqlar sevinirlər, gözəl oynayırlar. 10 yerləri qabaq yox idi, indi 10 yerləri də açıblar. İstirahat üçün çox gözəl mərkəzdir. Ben 7 yaşım var. Bir tane en sevdiğim sürüşken o da. O da orada sürüşürsen abi orada sürüşken de. Evveler de güzel idi. Yani her zaman güzel olup bugün daha da güzeldi. Nizde ki daha da güzelleşmeye doğru gelir. Yani bu işte buranın Ersey'e gelmesinde daha da güzelleşmesinde bütün zahmet çeken bütün insanlara hamza teşekkürümüzü bildiriyoruz. Mirqəmər Məsimova, Qönçə Quliyeva, Müqabil Bəbirxanov, Səs TV.